Bismillahirrahmanirrahim. Allah'ın salamı olsun bütün Müslüman bacı ve kardeşlerimize. Mübarek Ramazan ayının gəlişi münasibətilə sizləri təbrik edirik. Allah'tan arzumuz, isteğimiz budur ki, Allah bu mübarek ayın qalan günlərində bu ayın feyzindən, bərəkətindən, xüsusilə də Qur'an maarifindən faydalanmağı bizlərə nəsib eləsin inşallah. Belə bir sual olunub ki, Ramazan ayının digər aylardan üstün olmasının səbəbi nədir? Niyə görə Ramazan ayı digər aylardan fərqlidir? Niyə görə Ramazan ayı digər aylardan üstündür? Əlbəttə ki, bu sualın müqabilində hamımızın demək olar ki, ağlımıza gələn ilk cavab bu ola bilər ki, Ramazan ayında oruc vacib edildiyi üçün Ramazan ayı digər aylardan üstün hesab edilir. Amma Qur'an-ı Kərimə müraciət eləyəndə görürük ki, Qur'an-ı Kərim tamamilə başqa bir cavab verir. Qur'an-ı Kərim nazil olduğu məkandan çox nazil olduğu zamana hörmət qazandırıb. Doğrudur, Kəbə evi bizim təvaf yerimizdir, qibləmizdir. Amma Allah Teala məkandan yox, zamandan söz açır Qur'anda. Allah Teala Qədr surəsində buyurur ki, İnna enzelnahu fi leyletil qadr. Biz Qur'anı Qədr gecəsi nazil etdik. Digər bir ayədə Duxan surəsində Allah Teala buyurur ki, İnna enzelnahu fi leyletin mübarəkə. Biz onu, yəni Qur'anı mübarək bir gecədə, bərəkətli bir gecədə nazil etdik. Əlbəttə ki, bu gecə Qədr gecəsidir. Başqa bir ayədə Bəqərə surəsində buyurur ki, Şəhrur Ramazan əlləzi unzilə fihil Qur'an. Ramazan ayı o aydır ki, bu ayda Qur'an nazil edilib. Görürük ki, Allah Teala burada zamandan danışır. Ya Qədir gecəsidir ki, zamandır, ya mübarək gecədir, ya da Ramazan ayıdır. Bunlar hamısı zamana dəlalət edir, məkana dəlalət eləmir. Ona görə də Qur'an nazil olduğu məkandan danışmır, amma nazil olduğu zamandan danışır, Ramazan ayından danışır. Qur'an nazil olduğu məkandan daha çox nazil olduğu zamana qiymət qazandırıb, hörmət qazandırıb. Demək olar ki, Allah Teala ki, Bəqərə surəsində buyurur, Şəhrur Ramazan əlləzi unzilə fihil Qur'an, artıq Ramazan ayının digər aylardan üstün olmasının səbəbi bu ayədən aydınlaşır. Allah buyurur ki, Ramazan ayı o aydır ki, bu ayda Qur'an nazil edilib. Allah Teala buyurmur, Şəhrur Ramazan əlləzi kutibə fihi siyam. Ramazan ayı elə bir ay ki, o ayda oruc vacib edilib siz üçün, oruc yazılıb siz üçün. Allah bu cür buyurmur. Buyurur ki, Şəhrur Ramazan əlləzi unzilə fihil Qur'an. Ramazan ayı Qur'anın nazil edildiyi bir aydır. Ramazan ayının digər aylardan üstün olmasının səbəbi bu ayda orucun vacib edildiyi deyil, Qur'anın nazil edildiyidir. Qur'an bu ayda nazil olunduğundan bu ay digər aylardan üstün qərar verilib Allah tərəfindən. Ona görə də Allah Teala buyurur ki, Şəhrur Ramazan əlləzi unzilə fihil Qur'an. Ramazan ayı o ay ki, bu ayda Qur'an nazil edilib.